Əmim oğlu boş Şirzadı arada götürmək üçün bir dənə qəşəng variant tapıb. Deyirəm, yəni Şirzad sağ izləsin. İzminayt. İzminət. Xəyanət edir, xəyanət. Sən mənim gözümü bir təhər deyirsən. Ha? Ha. Onu atalı, analı ola ola. Yetim qoyum, sən də bax. Bunlar Şirzadı iliştirmək istəyirlər. Qarxımın görəsin, başıza nə oynatıram mən. Siz onu yadınızda saxlayın ki, mən Nazləmə it kimi sadiqəm. Yeni evimiz üçün ilkin ödəniş lazımdır. 10 min manat. Ha, sanki deyir, sənə vacib işim var. Məndən bir 2000-3000 çıxır. Nikolayın evi. Sən mənim Nazlənlə arama güldüyümə görə sən atacam, bir dəqiqə gözlə. Atacam nədir? Sən üçün gözləyəm. Bazar günü 18:30-da Xəzərdə. Baş sponsorlar: Predo uşaq bezləri, Walmart supermarketləri, Berg Glukoza, Da Vinci Estetik Klinikası. Sponsorlar: Vin Klaus, Şahdağ Quba, Truskavets və Madeira Mebel.